Bakı Apellyasiya Məhkəməsi Kanal On Üç İnternet Televiziyasının rəhbəri Əzizov barədə, Əziz Orucov barədə qərar qəbul edib. Əziz Orucovun həyat yoldaşı Lamia Kirpanova bu vaxta məlumat verib. Lamia xan bildirib ki, Əziz Orucov barəsində Bakı şəhərinin Səbayil rayon məhkəməsində həbs qəti imkan tədbirinin daha 2 ay uzadılması ilə bağlı qərardan verilən apellyasiya təmin olunmur. Qeyd edək ki, Aziz Orucu ötən il Noyabrın 27-sində saxlanılıb. Oruca qarşı Cinayət Məcəlləsinin 182.188.2-ci, yəni qanunla müəyyən edilmiş mülkiyyət istifadə və ya icarə hüququ olmadan torpaq sahəsi üzərində özbaşına tikinti maddəsi ilə cinayətçi açılıb və şübhəli şəxs kimi də saxlanılıb. Ötən il Noyabrın 28-də Sabadran rayon məhkəməsində keçirilən prosesdə aziz oruc haqqında 3 il müddətində Həbs qətib kön tədbiri seçilib. Daha sonra ona qarşı Cinayət Məcəlləsinin 206.3.2, yəni qaçaq malçılıq, qabaqçıdan əlbir olan bir qrup şəxsin tərəfindən törədilən maddəsi ilə yeni ittiham irəli sürülüb. Əslində Əziz bə o vaxt həbs edəndə hamı deyirdi ki, bu bir gülünc bir ittihamdır. Yəni təsəvvür edən ki, zəbt olunmuş torpaqda özünə ev tikib orada yaşayır. Əslində bu məntiqlə hamı düz deyirdi. Cəhərlə ölkədə bir dənə olsun adam qalmıyardı. Çünki bu ölkənin böyük əksəriyyəti deməli qanunsuz tikilərdə yaşayırdı.